Salam, kanalımıza ve yeni videomuza hoş geldiniz. İnşallah ki her biriniz çok yaxşısınız. Çoxdan da vlog çəkmirəm, heç editləyə də bilmirəm, paylaşa da bilmirəm. Onun için bugün istedim biraz vlog paylaşım. Neçə vaxtdır bayram xəstələndik. İsmail ad günündən sonra bayram təmizliyi elədik. Sonra da bir iş düş elədik bayram üçün. Onun için heç vaxtım olmadı çəkməyə. Bugün də elə evdə heç kim yox idi. Mən də evi biraz yığışdırdım. Paltarlar falan vardı. Onları yudum, qablarımızı yudum. Neçə gün idi, eğitimdə bizdəydilər. Sonra da şəkərbara falan pişirirdik. Ona göre hiç vaxtım olmadı. Sonra da yoldaşım birisi geldi. Onun için hiç vaxtım yok idi. İndi qonaq otağını yığışdıra bilmişəm İsmail əlindən. İsmail stolun altındadır. Hə. Mən təmizləyirəm. Zaten İsmail dağıtmaqla məşğuldur. Onun için indi biraz bugün istedim nəsə vlog çəkeyim. Sabah inşallah Səmoşun necə deyirlər, bayram şənliyi var, oraya gedəcəyik. Onun için bugün biraz evləri təmizlədim ki evimiz təmiz olsun, sabah heç bir işimiz qalmasın. Kimi orada paltarları yuyub asmışam. İndi hələ yarısını yudum, astım, yığdım. Bunları da təzən astım. Onun için istədim vlog indi başladım. Maraqlı nəsə olsa yenə çəkərəm, paylaşaram. Əslində vlogu sabah edəcəm. Bəlkə bugün getdik, dəqiq bilmirəm. Hələ onun üçün istedim ki vlogu başladım, sonra davamını çəkərəm. Dağını da girdir. Bərbədin mi? Sen neredeydin? Sen neredeydin? Bu da bu. Biraz aşağı şeyi bilmiyorum. Belə gedirik Səmoşun şeyinə. Neydi onun adı? Konsertinə. Allah Allah. Tamam onu tut. Paketi götürüyorum sana. Belə axşamdan gəldik bura. Qaynım sağ olsun bizi gətirdi. İndi də gedirik. Sobəy Səmox xanımın. Gəldik çıxdıq məktəbin həyətinə. İndi burada Novruz şənliyi qurulur. Burada 12 nömrəli məktəbdir. Şöyle ki deyiniblər. Deyən bizi bir dənə küllü küllətdir gələr. Bizə nəfər ayə çəkmək üçün qalan vadini ham artırmışsın. 4B sinfi süt həşənməsi sinif rəhbəri Abdullayeva Maya. Azərbaycanda bir çox bayramlar qeyd olunur. Bu bayramların içərisində dövlət əhəmiyyətli bayramlar da var, milli bayramlarımız da var, dini bayramlarımız da var. Dini bayramlarımızın içərisində çoxdan bir bayram
Belə, tədbir bitdi, mən də bitdim. Oturmuşam belə. Məktəbin daşın üstündə halım biraz pis oldu. İndi gözləyirəm, gəlsinlər, gedək. Belə xanımlar, son olaraq istədiyim vlogu çəkeyim. Demək, qaynanam getdi, amma mən getmədim. Qaldım bibimcidə, dedim, sonuçta buradadır. Hə, dedim biraz bibimin yanında qalım. Sabah gedəcəm daha doğrusu. Bugün dedim qalım, sabah gedim. Belə, elə buraları falan yığışdırdıq. Sağ olsun, Eltim mənə kömək elədi. Bibimin kuxnası falan yığışdırdıq. Bibim çoxdan evdə yox idi. Getmişdi. Nəsə sanatoriya üçün bir yerə getmişdi. Hə, indi gəldi. Onun üçün evlər falan yığışdırdıq. Elədik, qaynanam da bir gün qabaqdan gəlmişdi. Prəsinə çıxol falan, döşəyə falan çırpıb eləyib. Bir də Ordubada getmişdim. Ordubaddan Novruzad bir kişi almışım. İstəyirəm onları sizinlə bölüşüm. Keçək videoya. Fikir verimin indi yemək yemişik. Deməli xanımlar, belə bir ev aldım. Ordubaddan çox qəşəngdir, çox uzun gəldi. Burada da belə işığı var. İşığı yanır içində. Qəşəng. Maraqlıdır. 2 manat 99 qəpik idi. Daha doğrusu bir dənə belə çəpər aldım. Bu da 2.30'dur. Deyəsən gəldi. Sonra bir dənə kösə aldım. Bu da 1.60 idi. Sonra belə səməni bəzəmək üçün göbələk bir də bundan aldım. Bu ikisi 50 qəpik idi. Bir dənə belə quş aldım. Bu da 85 qəpik idi. Bir dənə belə səməni aldım. 1.20. Sonra 2 dənə də belə şey aldım, torba aldım. Fındıq yığmaq üçün. Bir dənə belə şəkər və paxlavanı yığmaq üçün belə bir qab aldım. Bir dənə də qazan aldım. Belə gördüyünüz kimi İsmail eləmə. Bir taksi xəstəsi olaraq özümə bir dənə taksi qaldım yenə. Bu da İsmail nə eləmək istəyir bilmirəm. Belə indi burada bir-iki yemək yemişik, axşam yeməyi. İndi istəyirəm o qablarımı yığım. Sonra İsmail'i yatsıtırım. İsmail təzəliyinə heç qalmır. Bugün günorta biraz çox yatıb. Heç inanmıram tez yata, amma yenə də yatsıtırmağa çalışacağım. Gedim bu qablarımı yuyum. Yemək yediğimiz qablar çox deyil. Bayaq hamısını yumuşum. 3-4 dənə qab qalıb. Onları da yuyum. Daha sonra İsmail yatsıtırım. Belə. Sabah görüm neynəsəm onu çəkərəm. Bugünlük yəqin ki, heç eləməyəcəm. Yıxılıb yatacağım. Onun üçün günümüz də belə keçdi. İstədim sizin üçün vlogluyum, vlog çəkeyim. İnşallah bəyənirsiniz videomuzu. İndi sabah neynəsim yenə çəkeyim. Daha xanım, Ordubaddan belə bir qaşıq qabı aldım. Bibimin bu qaşıq qabını dəyişmək istəyirəm. Qaça-qaça tez getdim Ordubaddan. Əsas bunun üçün getmişdim, amma nələr aldım. Dedim bu qaşıq qabını yığım, qaşıqları yığım bu qaba, keşə sərgəl olsun. Buna da heç işlətmədiklərini qoyaram. Belə xanım, yuduğumu sildim, indi yığacam yerinə. İsmail bəy imkan versə, qaşıq qabını belə düzəltdim. İndi bir ikisi də var, onları da əlavə edəcəm. İsmail imkan versə amma. Bu günləri istifadə edənləri buraya yığdım, o birisiləri alta qoydum. O birisiləri belə bura qoydum. Deyim. Çək İsmail. İmkan versə. Boş, İsmail. Çəkil İsmail, çəkil. İsmail girib bunların içine eləmədi İsmail aşkına. Onu ver anaya. Belə hazır. Tamam, yığışdırdım. Buralarda belə qəşik. Bayaq ertəciyimi yığışdırdım, sağ olsun.
Ben bir çay içeyim. Bir stəkan. Bu da verdi tuz kaldı. Bu çay. Sallama çay. 2 nəfərik deyə çox çay dəmləmirik. Oranı da elədim. Qaz üstündə sildim. Çaydanı da təmizlədim. Bunu da atım zibilə. Belə xanımlar, gəlmişəm evə, amma vlog çəkmək yadımdan çıxıb. Vlogu davam elədirə bilmədim. Elə tez bazar gəldim evə. Sonra da qaynanamla axşama aş falan pişirdik. Bugün çərşənbədir, ilaxır çərşənbədir. Burada hər birinizə bayramınızı təbrik edirəm. Bilmirəm bu videonu nə vaxt yükləyərəm, amma bundan indidən təbrik edirəm hər birinizi. İndi bir də bir şey eləyirik. İnşallah sabah Allah deyən olsun. Sabah uşaqlar evinə getmək istəyirik. Bunu burada paylaşmaq istəmirdim, amma ilk dəfə necə deyək, belə bir xeyriyyə işində iştirak edəcəm. İlk dəfə belə xeyriyyə işində iştirak edəcəm. Onun üçün istədim paylaşım, bir anı kimi qalsın. İndi gedirik mağazinə. Uşaqlara orada yeyə biləcəyi bir şeylər alacağıq. Əslində oyuncaq almaq istəyirdim, amma ki necə deyirlər, orada böyük uşaqlar da olacaq. Bir də tam uşaq sayısını bilmirəm də, o uşaqlar evində nə qədər uşaq var. Yəni böyük də var, balaca da var. İstəyirdim oyuncaq alım hər birinə, onları sevindirim bu bayram günü, amma dedim birdən azalaram ya da çoxalaram. Çox yox, yəni azalaram. Hansısa məsələn oğlansa qız oyuncağı daha çox alaram. Onun üçün onu risk eləyə bilmirəm ki, kiminsə hansısa uşağın orada qəlbin qırım. Ona çatmasın. Onu eləmək istəmirəm. Ona görə də Hüngül var. Baxacağım. Gedirik qaynanama mağazinə görək nə var. İnşallah Allah sabah gedəcəyik. Belə xanımlar gəldik. İndi istəyirəm bunları paketləyəm. Deməli, belə bir şey aldıq. Çulayla uşaqlar üçün də, uşaqların üçün deyə. Sonra bu şeydən aldım. Bakır şokoladlardan aldıq. Bir də 2 kutu bu pisinyalardan aldıq. Şimdi göstərim sizə. Belə pisinyadır. Bir də çoxu aldıq. Natran şaftalısından aldıq. Belə, indi bunları bir dənə pingən aldıq. Şimdi bunları hərəsindən belə bir-bir qoyacağım. Qəşəng paketləyəcəm, hazırlayacağım. Belə xanımlar, bir dənə bundan, bir dənə çox, bir dənə bundan, bir dənə də şokoladdan qoydum. Amma ki, kulok istədiyimiz kulok tapmadıq. Mən əslində biraz şık kulok istəyirdim, amma bizim yanımızdakı qayalıda yox idi. Bu da çox vaxt tələb edən şeydir. Onun üçün sabahda tezdən gedəcəyim üçün bilmədim neyini. Bir dənə belə lent aldım, yaşlı Novruz bayramına görə belə. Dedim, belə bir şey eləyərik. Şimdi bilgisini elədim. Dedim birinci yığım, sonra başlarını bağlayaram. Elə vaxt çox gedir. Bunları belə düzəldirəm indi. Yığıram bura, sonra da başlarını bağlayarıq. Burada da çox gözəl hərəkətlərə baxıram. Nədir, yecirə çalırsan, bax. Bax. Mama.
Hisi bak mamaya. Bu. Ha? Demiş Dedim canım. Tamam derler ne bileyim ben de bunu koymuşum hamsiye. İstəyirsən, qoz istəyirsən, bir dənəsini, bir dənə. Al. Olmaz ya, torbanı götür kaç, razı ki, almaz, götü kaçtı. Mat evi seç. Belə. Bir günəm vlogun neçənci günüdür. Yenə çəkirəm. Bir dəfə Aytaçla çıxmışıq. Aytaça ayaqqabı almağa gəlmişik Sumqayıta. İsmail'i qoymuşuq. Birinin yanında gəlmişik. İkimiz. Gedirik Sarinaya tərəf. Böyle orada qəşəng ayaqqabılar var. Birini o gün özümə aldım. Hoş gəldi Aytacığım. Dedim gedək orada qəşəng ayaqqabılar var. Ondan da alarız. Belə Sarina'dan aldım. Bir ayaqqabı, bir şalvar. Və indi gedirik Cəmişçilə. Belə Cəmişə də baş çəkir. Ona bir çörək alaq. Verək. Sonra da gedək evimizə.